Bakının azad edilməsi Azərbaycanın dövlətçilik tarixində çox mühüm hadisədir. Buna Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru akademik Yaqub Mahmudov Bakının erməni bolşevik işğalından azad edilməsinin 100 illiyi mövzusunda keçirilən beynəlxalq simpoziumda bildirib. Qeyd edib ki, Bakının qurtuluşu ilə erməni bolşevik dəstələrinin xalqımıza qarşı törətdikləri soyqırımlar dayandırılıb. 1918-ci ildə Daşnak partiyasının liderlərindən biri Stefan Şaumyanın Bakıda hakimiyyəti ələ keçirməsi ilə bizim tariximizin Bakının ən faciəli dövrü başlandı. Böyük Ermənistan yaratmaqdan ötürü Bakıda bizim milli qüvvələrimizi məhv eləməyə başladılar. Bakıda soyqırımları törədildi. Bir gün ərzində 12 minə qədər azərbaycanlı siyahiyə alınan qətlə yetirildi və 50 minə qədər bizim ümumiyyətlə Bakı və ətrafında insanlarımız məhv edilmişdi. Tarixçi alim deyir ki, 100 il öncə Azərbaycan və Türk hərbi qüvvələri erməni bolşevik dəstələrinə qarşı birgə savaşıblar. Uzun zaman Şirvanşahlar dövlətinin mərkəzi olan Bakı 1918-ci ildə yenidən paytaxt statusu alıb. Bakını Qafqaz İslam ordusu və Azərbaycan Milli ordusunun birləşərək azad etməsi bu baxımdan Bakı şəhərinin Azərbaycan xalqına qaytarılması deməkdir. Bakı şəhərinin bizim qədim paytaxtlarımızdan biri kimi onun statusunun qaytarılması deməkdir. Və bu simpoziumda bizim çox maraqlı mərzularımız var. O mərzularda qeyd olunacaq ki, Bakının azad olunmasında bizim xalqımız olduqca fəal iştirak eləyib. Bizim generallarımız Əlağaşın Sırınski başda olmaqla fəal iştirak eləyib. Simpoziumun ilk günündə Azərbaycan, Türkiyə və dünyanın digər ölkələrindən olan alimlər mərzələrlə çıxış ediblər. Qeyd olunub ki, Bakının erməni bolşevik işğalından azad edilməsində Osmanlı dövlətinin Qafqaz İslam ordusunun xidmətləri əvəzsizdir. Türkiyə-Azərbaycan birliyinin çox möhkəm təməllər üzərində qurulduğu bildirilib. Bizim qardaşlarımızın ağır zamanlarda Azərbaycana gəlməsi və Bakını işğaldan azad etməsi hesab edirəm ki, bizim birliyimizə, bizim dərindən qaynaqlanan o birliyimizə, vəhdətimizə işıq saçan və eyni zamanda onu parlaq şəkildə ifadə edən ən gözəl nümunələrdən biridir. Hesab edirəm ki, tüm Türkiyənin Cumhurbaşqanının çox dəyərli Rəcəb Tayyip Erdoğanın Bakının işğaldan azad olunmasının 100 illik törəninə qatılması da yəqin ki, təsadüfü deyil. Biz bir daha bununla bütün dünyaya Türkiyənin və Azərbaycanın birliyini bildiririk, ifadə edirik. 100 il öncə Bakıya köməyə gələn Qafqaz İslam ordusu şəhəri erməni Daşnak bolşevik quldur dəstələrindən təmizləyib. Odur ki, bu önəmli tarix təkcə Azərbaycanda deyil, Türkiyədə də qeyd olunur. 15 Eylül 2018 tarihi bizim münasibətlərimizdə bu böyük millətin tarixində çox önəmli bir yer status taşıyır. 15 Eylül Bakının qurtuluşu sadəcə Azərbaycan üçün deyil, amma həm Anadolu'daki kardeşleri için, hem de bütün Türk dünyası için çok büyük bir tarih. Bakü'nün kurtuluşuyla Azerbaycan'ın siyasi bütünlüğü sağlanmış oldu. Ve İyun ayında, Haziran ayında Kafkas İslam Ordusu'nun Azerbaycanlı kardeşleriyle birlikte Gence'den başlattığı yürüyüş, Azerbaycan'ın toprak bütünlüğünün sağlanmasıyla büyük bir merhaleye gelmiş oldu. Osmanlı Devleti'nin son zamanında Enver Paşa'nın ve Nuri Paşa'nın özel ilgi gösterdiği ve büyük bir mücadele verdiği, Azeri dostlarla büyük mücadele verdiği, emperyalizme karşı bu toprakları savunduğu ve gelecek kuşaklara taşıdığı bir alanda bulunuyoruz. Ben ayrıca yani bakan yardımcısı dışında da tarihçi olmak hasebiyle bu programı çok ciddi, çok önemli ve benim için de çok keyifli bir program olarak buluyorum. Bugün Türkiye ile Azerbaycan'ın hemreyliğinin 100. ilini kutladık. Bütün bu sene boyunca 1918'de başlayan Kafkas İslam Ordusu'nun Azerbaycan'a gelişi ve Bakü'yü hılas etmesinden ve birge Azerbaycan Halk Cumhuriyeti'nin kuruluşu demeli bütün şark aleminde yaratılan ilk dünyevi pluralist halk cumhuriyeti olarak aynı zamanda Türkiye Cumhuriyeti'nin de ön bir model cumhuriyetiydi. AMEA'nın prezidenti akademik Akif Əlizadə bu il Azərbaycan Xalq Cumhuriyyətinin 100 illiyinin dövlət səviyyəsində qeyd edildiyini xatırladıb. Bildirib ki, Bakının işğaldan azad edilməsində Azərbaycan Xalq Cumhuriyyətinin böyük rolu olub.
Əlbəttə Azərbaycan Xalq Cümhuriyyətinin rolu bizim tariximizdə, ümumiyyətlə deyə bilərəm, şərq tarixində, müsəlman tarixində olduqca müstəsna rol oynayır. İslam aləmində, Türk aləmində birinci demokratik respublika yaranaraq əlbəttə özünə məxsus böyük diqqətə və nəzərə layiq görülmüş bir dövlət idi. Və Azərbaycan Xalq Cümhuriyyətinin yaranması dünyada, dünya xəritəsində, dünyada bir Azərbaycan dövlətinin demək olar ki, adını, varlığını həkk eləmişdir. Azərbaycan Xalq Cümhuriyyəti tarixi əlbəttə bizim parlaq səhifələrimizdəndir. Bakının azad olunmasında Xalq Cümhuriyyətinin rolu olduqca böyük olmuşdur. Tədbir iştirakçıları Tarix İnstitutunun elmi nəşrlərinin sərgisi ilə də tanış olublar. Beynəlxalq simpozium sentyabrın 16-sına dək davam edəcək. Fərəh Əliyevə, Ülviyyə Sabir qızı, Rəşad Ağamalıyev, CBC.